sevdesin aşk için. Önce hoş sonra boş gelin. Her seferinde canım yana, aşk bana yalan gelir. Doğrusunu sence kim bilir? Aşk nedir? O nerededir? İnanmaktır diyorsun bana. Zor gelir, çok zor gelir. Başrolde çok zaman bir kadın. Peşinden bir erkek attım attım. Dünyanın kanunu besmedi. Söyle hep aynı şeyi, aynı şey. Kim ne dese desin aşk için. Önce hoş sonra boş gelin. Her seferimde canım yanar. Aşk bana yalan gelir. Başrolde çok zaman bir kadın. Desin aşk için. Önce hoş sonra boş gelin. Her seferimde canım yanar. Aşk bana yalan gelir. Kim ne dese desin aşk için. Önce hoş sonra boş gelin. Her seferimde canım yanar. Sardı korkular. Düşündüm sensiz nasıl yaşanacaklar. Gözlerinde canlanınca yaptığın haksızlıklar güçlendi. Her şey bambaşka olacak. Döndüm bak, geldin şimdi. Bu günü aslında nasıl sabırla bekledimdi. Seni yalvarırken görmek, seni barıştım bak hayatta başladım. Şimdi gel de gör beni bambaşka biri. Topladım dağılan kalbimin her köşesini. Ardımda ağlayan o zavallı kız nerede şimdi, gel gör beni. Sevenlere bineceğim sevgimi, her şeyimi. Arkana dönme çık. Başladım.
apardın Abbas? Neçənci illərin ifalarıydı o? Ajda Pekan. 82-87-ci illər. Allahlar. Bəli. Radio dəfələrlə vermişdim bu anları. Bugün Səknə xanımın 70 yaşı tamam olur. Deyir Abbas Balama salamları çatdırıram. Bazısı Elmira müəllimə təbrik edir. Biz də Səknə xanımın 70 yaşı münasibətlə təbrik edirik. Nazim 11-ci sinifi bitirib və sizi efirdə gördüyünə görə şaddır Nazim. Son zəng münasibətlə təbrik edirəm. Bizim hal-hazırda Almaniyadan mənim ailəmin bir üzvləri, yəni bacım oradadır. Ha, salamlar çatdırır Almaniyaya. Məni Gəncədən nənəm, anam, Gəncədən atam, daha kim izləmir, hamı izləyir. Bəli, və digər qohumlarım da izləyir, onları da ürəkdən salamlayıram. Emilia baba məni izləyir, balaca Emilia, onu ürəkdən salamlayıram. Dünən də qonaqlarımız deyir ki, zar Fransadan da baxırlar sənə, Almaniyadan da baxırlar. Bəli, bəli. Hər yerdən baxırsınız və Abbasın bəlkə də bu cür ifalarını Rusiyadan da baxırlar. Rusiyaya salamlar çatdırırıq. Bəlkə də konsertlərinə gedə bilməmisiniz, qulaq asmamısınız. İndi canlı-canlı böyük bir heyət burdadır və Abbas yenə də sizin üçün oxuyacaq. Az-az danışığa yer verəcəm. Buyur Abbas, növbəti ifa yenə növbəti də səndən. İfa, növbəti ifa deməli bu rus dilində olacaq. Bu mahnını Müslim Maqamayev də ifa edib və digər gözəl sənətkarlar da ifa edib. Daroqa dilində. Çox gözəl bir mahnıdır. Gəlin dinləyək. Buyur, Abbas. Ехали на тройке с бубенцами, а вдали мелькали огоньки. Эх, когда бы мне теперь за вами душу бы развеять от тоски. С песней той, что вдаль летит звеня, да и с той старинною, да семиструнною, что по ночам так мучила меня, да и с той старинною, да семиструнною, что по ночам меня. Да выходит, пели мы за даром, понапрасну ночь за ночью жгли. Старинная.
Стопа на чай.